Hər gecə yuxuda görürəm səni. Sən necə gəlirsən mənim yuxuma? Sübhəcən yatmağa qoymursan məni. Sən necə gəlirsən mənim yuxuma? Sən mi soraqlısan? Mən mi soraqla? Bilmirəm bu işdə hansımız haqlı? Qapı pəncərələr hamısı bağlı. Sən necə gəlirsən mənim yuxuma? Hicranın azıdır, sevincin çoxu. Mənim gözlərimə dolan bu yuxu. Sən mənim özümə demədən axı, sən necə gəlirsən mənim yuxuma? Rəsulam, deyirəm, düzü, doğrusu, adını qoymuşam yuxu oğrusu. Özündür, sən Allah, gecə yarısı, sən necə gəlirsən mənim yuxuma? Özündür, sən Allah, gecə yarısı, sən necə gəlirsən mənim yuxuma? Sən getdin, səninlə həyatım getdi. Dəyişdi əhvalım bir təhər oldu. Nə gecə bilmədim, nə də ki gündüz. Yediyim, içdiyim, yar, zəhər oldu. Doyunca söz tutub danışmamışdıq. Bu eşqin oduna alışmamışdıq. Bütün sevənlər tək qovuşmamışdıq. Niyə bu sevgimiz müxtəsər oldu? Bu dilsiz könlümü ovutmadın sən. Məni öz sevginlə uyutmadın sən. Nə qədər gözlədim, qayıtmadın sən. Gün ötdü, il keçdi, min səhər oldu. Hər gedən geriyə yol tutdu, gəldi. Olub keçənləri unutdu, gəldi. Bütün ayrılanlar qayıtdı, gəldi. Səndən nə bir dönüş, nə xəbər oldu. Rəsul, bu yoxluğa çox yandı sənsiz. Bir gün dönüşünə inandı sənsiz. Onun üçün həyat da yalandı sənsiz. Elindən, yurdundan dərbədər oldu. Onun üçün həyat da yalandı sənsiz. Elindən, yurdundan dərbədər oldu.